Maga, qalı oyalım. Nədir? Acdıqdır. Sasika kebab edin sən, qardaş. Hə? Rəstoran langetdən sonra. Bürünləyəm də basmışsan yenə bir ətə. Hər dəfə qardaş bura gedəndən sonra bir 10 kilo köçəlirəm. Luşitanım, qardaş. Deməli, gözəldir kənd həyatı, hə, qardaş? Bək də ətrafı. Dana ətindən yedim, quzu ətindən yedim. Toyuq, toyuq qanətləri orada, dalı da saçıda, burada samovar çay, nə istəyir, yiy kef elə də. Dağın altına bakıyor qəşəndir o. Amma səndən bir dənə xahişim var da qəşəndir. Birinci ilə, ikinci ilə işin olmasın, ondan başqa Əlin Ağıyev, Vilayət, Kamaləddin. Bir ilə ikiyə dəymə də qardaşım. Bir ilə ikiyə dəymə, mən yəni işin qəşə yaxşı olacaq. Sənə bir iki lazımdır qardaşım. Əgər sən deyən kimi yaxşı olacaq. 3-4-dür, 3-4-dən başlayaq, daha işi gedək. Görəm, əgər sən deyən kimi yaxşı olacaqsa, okey, problem yoxdur, dəymir. Olacaq qardaş, sən həmişə yağbal içində böyüyəcəksən, bax belə kabab, mabab mənliyidir. Bir ilə ikiyə işin olmasın. İrəli ye, irəli qardaş, ancaq belə, görmürsən, nazirlər, millət vəkilləri, icra başçıları, hamı bir-iki deyir, qoyur xalqa. Ya biz de bir-iki deyik, haqlarımızı bərpəliyə çıxal gerek, yaşayaq da özümüz. Bir-iki, bir-iki. Bir iki ilə işin olmasın, qaqaş, bir ikini yaddan çıxar, 3-4, 3-4. Paçkanı alt etsin, qaqaş. Ya qaqaş, yi samav, yi kababdan, vır, nə bilim, fantadan, indi orada qonaqlarımız var, onları göstərməyəm. Yəqin ki, səslərini eşidirlər. Bugün belə qaqaş, bəyənin paylaşın, nə deyim valla, yaxşı olacaq, hər şey yaxşı olacaq, söz. Yaxşı olmalıdır, bala bala bala. Keçib sasiskiyə qaqaş. Quzu ətindən, qənətdən, dana bastırmasından, baba quzu ətinə baxın. Qaraş gözlüdə qoydun. Nə deyə bilərsən, maqa, sağollaşır o qardaş. Allah göz haqqımızı halal eləyir, qardaş. Yaşamaq gözəldir, daha da yaxşı yaşamaq ondan da gəlir. Bir-iki deyin qabağa gedin, qardaş. Bir-iki deyin qabağa gedin, anca banda. Samovar da, paravoz da burada tüstürüyür. Çalışır samovar da, qardaş. Yandır o çamaşa. Sağ olun, salamat qalın. Göz haqqınızı halal edin. Maqaba, kebabdan keçdiyin samovar sayına qardaşım. Görürsən, işləyirsən. Baba, baba, cənnətdəsən. Baba, böyük sözünə qolağız, yenə edirəm. Bir ilə, iki ilə işin olmasın, qardaş. Həmişə gəl, qonağım ol. Yedizdirim, içizdirim, çaydan vurub əvədəni kəf elə. Cavan oğlansan. Həyatı yaşa, qardaş. Yenə edirəm, icra başçıları, nazirlər, Əlin Ağıyev, Vilayət Eyvazov. Necə eləyirlər? Deyirlər Allah canlarını sağ eləsin. Qaqaş, Allah Allahın canlarını sağ eləsin deyə minək də bunların da qaqaş. Yaxşı, yaxşı, var. Olacaq, hər şey zor olacaq. 100% olacaqsa, hə. Allah şükür bugünə qaqaş pisdir. Gəl mənim hər dəfə qonağım ol. Belə. Manqal boşalıb, qaqaş, indi keçib çaya. Başa düşdün, mənim qardaşım. Axsaqqal sözünə qulaq as. Bu dünyada poxlu qarnımız üçün yaşamırıq. Biz demirəm ki, poxlu qarnım. Biz deyirik, yaxşı yaşamaq üçün. Yaxşı yaşamaq gözəldir. Ondan da yaxşı yaşamaq lap gözəldir. Nə olar ki, əziyyət çəkirik, işləyirik, pizza daşıyırıq, öz halal zəhmətimizlə dolanırıq. İnşallah bu yaxınlarda da işimizi qurtaracağıq. Siz sağ bir səlamət. Bəli. Bəli, bir ilə ikiyə dəymədən 3-dür, 4 deyib hamınızı taqqataraq eləyəcəyik. Dəmə qoy, maqa, sən də dəmə qoy, getsin. Şükür.